19 yaşlı gənc qızın iki qədəh içkidən sonra qusma və ishal, eyni zamanda üzündə çoxlu səpkilər yaranıb. Bir müddət sonra onda şiddətli öskürək və qan qusma başlayıb. Yeni Zelandiyanın Auckland şəhərindən olan Poppy Beagle Cleveland xəstəxanasına yerləşdirilib. Həkimlər damar trombozundan şübhələnib və ayağında qan laxtası olduğunu düşünüb. Xəstəyə qan durulaşdırıcı dərmanlar tətbiq edilib və iddialara görə Beagle-in davam edən narahatlığına məhəl qoyulmuyor. Bu müalicədən sonra gənc qız boynundakı ağrılara görə Yenidən həkimə müraciət edib, biopsiya və kate müayinəsindən xəstənin 3-cü mərhələ Hodgkin limfoması vəsəsində 6 santimetrlik bir şişin olduğu müəyyən edilib. Hodgkin limfoması bədənin mikroblarla mübarizə aparan immun sisteminin bir hissəsi olan limfa sisteminə təsir edən toxuma xərçəngidir. Amerika xərçəng cəmiyyətinin məlumatına görə Hodgkin limfoması olan xəstələr üçün 5 illik sağ qalma nisbəti təxminən 89% təşkil edir. Poppy-nin kemoterapiyası 4 ay davam edib. Onun dediyinə görə, dözülməz ağrılar içərisində sağ qalacağını düşünmürmüş. Qəbul olunan ağrıkəsicilərdən bağırsağında problemlər yaransa, bir neçə kilo itirsə də, Poppy sağalıb və remisiyə vəziyyətindədir. Onun bu hekayəsi mütəmadi müayinələrin nə qədər vacib olduğunu bir daha sübut edir. Vaxtında diaqnoz həyat qurtarır. Həkimlər mütləq ildə bir dəfə bütün müayinələrdən keçməyi tövsiyə edir.